Hansı tərəfdən hadisələrə yanaşırsan yanaş, onsuz da yenə gəlib siyasi məsələyə toxunmalı olursan, o mümkün deyil. Çünki bu siyasətin qurulmasında bu rejimin böyük günahı var. Bu rejim bunu xüsusilə belə təyin edib. Hara gəlib gedirsə, rüşvətxorluq, korrupsiya, bütün bunların hamısının başında duran budur. Nə qədər istəyirsən ki, siyasi problemli söhbət həkimlərdən gedir, amma nə qədər istəyirsən uzaqlaşsa, yenə gəlib mənbə dayanır bir yerə. Qardaşım, bu boyda qaz, neft ölkəsi olana sizin burnunuzdan gəlsin, bəsiniz də ölür. Sizin gözünüzü doydurmur. O demək ki, həmin onu ayırdığınız o pensiyası onun dərman pul eləməyəcək. Sizin vicdanınız yoxdur. Fürsətdən istifadə edirik deyirəm. Azərbaycanda olan bütün siyasi partiya sədrlərinə müraciət edirəm. Şərəfiniz olsun, vicdanınız olsun, Allahınız olsun. Bu millətin bu ağır günündə Azərbaycanın ölüm, qalım təhlükəsi qarşısında olduğu bir dövrdə, dövlətçiliyimizə, dövlətimizə ağır bir təhlükəli olduğu bir dövrdə bəsdirin bu qədər çıxıla, o efirdən bu efirə, bu efirdən bu efirə, hər adam gündə 4 efirə çıxır, qardaş. Çıxıb da hamısı bunu bir məzmundan danışır. İlham Əliyev gözəldir, ətrafı pisdir. Qardaş, əl çəkin bu məsələlərdə. Bu xalqı aldatmayın. İndi bu rejimin millətin başına gittiği fəlakətləri bildi. Ərdə yaxşı, bəs bu vicdanı olan həkimlər niyə bu işləri görür? Qardaşım, səhiyyəmiz ona görə meyit vəziyyətindədir. Çünki bu hər şey gözləm, mən bunlara təbii baxıram. Ona görə ki, bu rejimin əsası, siz deyirsiniz belə, bu rejimin əsası korrupsiya, rüşvət, xorluq əsasında quruluqdur. Bununla bağlıdır, onunla bağlıdır. Ancaq bəs həkimlərimizin vicdanına nə olur? Baxırsan ki, qardaşım, xəstə gəlir həkimin yanına. Əgər bir həkim xəstəliyin yaranma səbəblərini bilmədən, əgər bir həkim ona təyin elədiyi dərmanın təsir mexanizmini, nə üçün ona təyin edir, o dərman ona nə cür təsir edir, o mexanizmi bilmədən robot kimi, papuqay kimi ağzına gələn dərmanları yazırsa, o həkim deyil.